Azqranata müəssisəsinin dəmiyə torpaqlarda salınmış 500 hektar sahəni əhatə edən üzüm bağları vardır. Burada xüsusi aqrotexniki qaydalara uyğun olaraq yetişdirilən üzümlər müəssisənin ilkin emal xətti bölümündə qəbul edilir. Qəbul edilmiş üzüm sıxılaraq şirəsi fermentasiya prosesinə uğradılması üçün fermentatorlara göndərilir. Növbəti mərhələdə isə şərab halına çevrilmiş xammal yetişmək üçün müəssisənin şərab saxlama anbarına göndərilir. Burada yetişmiş şərabın bir hissəsi alkoqolsuz şərab alınması məqsədi ilə Almaniyanın Schmitz firmasından alınmış vakum qurğulara göndərilir. Vakum qurğularda müsbət 40 dərəcə Selsi temperaturla qovulmaqla alkoqolsuz şərab alınır.